vaxtınız xeyir olsun əziz tamaşaçılar. Bəli, kanala isə baxırsınız. Həkim Canlı öz yayımına başladı. Bugün də maraqlı bir efirimiz olacaq. Yenə də təbii ki də sağlamlıqdan danışacağıq və vaxt itirmədən studiyamızın həkim qonağını təqdim etmək istəyirəm. Bəli, qonağımız Nuriyə Əlibəyli, həkim fizioterapevt. Xoş gəlmisiniz Nuriyə xanım. Salam, xoş gördük. Necəsiz? Çox sağ olun, yaxşı olasınız. Ekran qarşısında əyləşən tamaşaçılarımızı da salamlayıram. Bir daha hoş gəlmişsiniz. Çok sağ olun. Bugün danışacağıq onurğa əyriliklərindən, bel ağrılarından, disk yırtıqlarından, hansı ki bugün aktualdır. Bəli, insanların həyat tərzindən asılıdır. Oturaq həyat keçirənlər, ağır çəkisi olanlar təbii ki bu problemlən əziyyət çəkirlər. Toxunaq ümumiyyətlə danışaq ki, disk yırtığı nədir? Niyə disklər deformasiyaya uğruyur? Doğrudan da bugün aktual bir mövzuya toxunacağıq. Çünki onurğada yaranan bel, boyun, döş fəqərlərinin ağrılarının böyük əksəriyyəti disk yırtıqlarının üzərinə düşür. Yəni burada düzdür, bəzən insanlar yanlış olaraq düşünürlər ki, hər ağrının artıq altında, yəni mənim belimdə bir yırtıq varmı, protruziya varmı? Amma belə qeyd edeyim ki, yəni bel ağrılarının səbəbləri çox müxtəlifdir. Sadəcə olaraq çox böyük faiz hissə fəqərarası disk yırtıqlarına düşür. Ümumiyyətlə, disk yırtıqları nədir? Belə deyək də, yırtıqlar degenerativ bir xəstəlikdir. Yəni, degenerasiya artıq dediyimiz varsa, bu struktur bir dəyişiklikdir. Yəni, artıq diskin, orqanın strukturu dəyişilmişdir. Yəni, belə deyək, daha kobud sürətdə pozulmuşdur. Və burada elə mulyajımız var. Mən bunun üzərində bir... anlaşılan olsun deyə fəqərarası tamaşaçılarımıza daha aydın olması için daha aydın olsun deyə mən bir normal onurğamıza, onurğanın vəziyyətinə toxunmaq istəyirəm. Yəni onurğamız gördüyümüz kimi boyun, döş, bel, oma və büzdün nahiyədən ibarətdir. Yəni 7 boyun, 12 döş, 5 bel, 5 oma və bir-birinə birləşik olan sakrumdan ibarətdir. Yəni fəqərəmiz fəqərə arası disklərin hesabına hərəkətlidir. Aha. Əgər biz bugün disk yırtığından danışdığımız diskimizdən disk olmasaydı, bu zaman nə baş verərdi? Fəqərələrimiz sanki belə bir, bax, əlimizdə gördüyümüz bu marker kimi hərəkətsiz bir lom şəklində olardı. Və bu zaman nə baş verərdi? Bizim heç bir tərəfə əyilməmiz, elastikliyimiz mümkün olmazdı. Bax, bu gördüyümüz, burada görsənir, yəni gördüyümüz fəqərələr və fəqərələrin arasında şəffaf şəkildə olan disklərdir. Bu disklərin əsas xüsusiyyəti onurğamıza amortizasiya, yəni yüklənməni aradan qaldırmaq, amortizasiya rolunu oynamaqdır ki, yəni onurğaya bir hərəkətlilik verir və bunun hesabına biz rahatlıqla önə doğru, arxaya doğru, yanlara doğru əyilə bilirik. Və bu əyilməmiz olmasaydı, əlbəttə bizim onurğamızın travması 1-ə 10 qat deyil, 1-ə 100 qat artardı. Və bu elastiklik bizim onurğamızı travmalardan qoruyur. Və bu disklərin əsas, belə deyək də, degenerasiyası, məsəl üçün, strukturuna toxunduq və fəqərələr arasında dəliklər olur ki, çünki biz bunu ağrıda danışacağıq, ona görə mən bunu öncədən qeyd edim. Və bu fəqərə arası dəliklərdən gördüyümüz, bax, bunlar sinirlərdir. Yəni, fəqərə arası dəliklərdən sinirlər çıxır. Hansı ki, ağrını bizə yaradan həmin sinirlərin, bəli, problemidir ki, həmin sinirlərin sıxışmasıdır. Və eyni zamanda bu sinirlər yalnız burada fəqərarası dəlikdən çıxmaqla deyil, bunlar eyni zamanda daxili orqanları innervasiya eləyir, qidalandırır. Yəni, hər nahiyə özünə uyğun olaraq daxili orqanları qidalandırır. Və bu diskin əsas struktur hissəsi 85% sudur. Və müəyyən xüsusilə də, yəni səbəblərindən danışanda deyəcəyik, yəni bu diskin yaşlanma ilə, bioloji yaşlanmadan söhbət gedir. Əgər bir patologiya yoxdursa, bioloji yaşlanmada bu diskin maye hissəsi zamanla quruduğuna görə burada diskin məsafəsi azalır. Aha. Və burada biz görürük ki, yəni bu fəqərələri, bu disklər müəyyən hündürlükdə bir-birindən aralayıbdır. Əgər bu diskin məsafəsi, hündürlüyü azalarsa, bu zaman nə baş verir? Fəqərələr arası bir-biri məsafə sıxlaşır. Və bu zaman həmin çıxan sinirlər var ki, fəqərə arası dəliklərin yeri daralır və bu diskin hündürlüyünün artıq azalması hesabınadır. Yəni, degenerasiyanın başqa bir növüdür də, belə deyək. Yəni, bunun hesabına daralır və burada sinir sıxışması olur və burada sadəcə olaraq göstərə bilərik. Yəni, qırmızı şəkildə işarələyiblər. Bu gördüyümüz fəqərə arası disk yırtığıdır. Ümumiyyətlə, diskin özü nədir? Disk özü magnet rezonans müayinədə də şəffaf şəkildə görsənir. Çünki diskin özü fibroz həlqədən
və pulpoz nüvədən ibarətdir. Yəni, ətrafı, belə deyək də, kənar hissəsi möhkəm bir həlqə bağlardan, fibroz həlqədən. İç hissəsi isə bir maye, jelatinə bənzər bir mayedən ibarətdir. Əgər müəyyən səbəblərdən, indi səbəblərə toxunacaq, müəyyən səbəblərdən həmin diskin zədələnməsi varsa, artıq bu da mərhələlərə görə dəyişir, fibroz həlqə zədələnir və burada gördüyümüz artıq fibroz həlqə cırılıb və onun içərisindəki jelatinə bənzər maye, belə deyək, kanala doğru axıbdır. Yəni, bu onun artıq patologiyasıdır və bunlar da mərhələlərə görə dəyişirlər. Yəni, onurğanı, fəqərə arası disk yırtığının ilk öncə qabarma, yəni mərhələləri var da, yırtığa qədər olan mərhələlər var. Düzdür, bəzən heç bir mərhələ olmadan birbaşa xüsusiyyəti travmalarda, idmançılarda, ağırlıq qaldıranlarda, heç vaxt idmana getməyib, birdən-birə idman etmək fikrinə düşənlərdə, belə deyək. Yəni, bunlarda birdən-birə yırtığa mərhələsinə gəlib çıxa bilir. Amma bəzən biz müayinələrdə görürük, xüsusilə maqnit rezonans müayinəsində, bu mərhələrlə olur. Yəni, öncə qabarma, sonra protruziya, bu mərhələlərdə fibroz həlqə cırılmır. Yalnız diskin içərisindəki jelatinə bənzər nüvə özü ilə bərabər fibroz həlqəni də kanala doğru itələmiş olur. Amma artıq yırtıq mərhələsində həmin fibroz həlqə zədələnir və bu kanala doğru çıxır. Yəni, bunu da belə deyək, yəni bu mərhələlər artıq sonraki etapda müayinələrdədir, amma buna qədər xəstəliyin risk faktorları var, əmələ gəlmə səbəbləri var ki, yəni bu onu gətirib çıxara bilir. Çox sağ olun, gözəl izah etdiniz, yəqin ki, tamaşaçılara belə aydın oldu, onurğanın üstündə yəni şəkildə izahını verdiniz ki, artıq disk yırtığın nədir, yəni hansı hallarda problem ola bilər. Zədələnən hissə nə olur, bəli. Bəli, təşəkkür edirəm və əziz tamaşaçılar, zəng edib qoşula bilər, siz canlı olaraq bizə baxırsınız, nömrələrimiz qeyd olunub, əgər sadalanan şikayətlər sizdə də varsa, zəng edin, qoşulun canlı olaraq sualınızı ünvanlayın, doktor sizin suallarınızı cavablandıracaq 012-562-2123 nömrələri təbii ki, sizin ixtiyarınızdadır. Doktor, danışdıq, siz sinirə toxundunuz. Bəli. Yəni, sinir o qədər zərifi, yəni o qədər həssasdır ki, əməliyyatda düşünürəm ki, artıq o siniri bir boğacaq, yəni zədələdiysə artıq xəstəni, yəni geri qaytarmaq çətindir. Yəni belə deyək də, ağrı varsa, bəzən belə düşünək, hər zaman disk yırtıqları ağrı verirmi? Xeyr. Yəni, ola bilər, təsadüfi, heç belə bel ağrısı ilə deyil, hətta abdominal bir katemi, MRT-mi bir müayinədən, aha, məlum olur ki, bunda eyni zamanda fəqər arası disk yırtığı varmış. Sizi narahat eləyirmi? Xeyr. Niyə? Çünki disk yırtığının yerləşmə yeri çox önəmlidir. Yəni, o, əgər ağrı varsa, artıq burada sinir sıxışmasından şübhələnə bilirik, sinirə toxunmadan şübhələnə bilirik. Bəs yaxşı yəni, çox vaxt sinirə toxunmayan yırtıqlar ağrı vermir, əksər vaxt. Hansı hallarda artıq o problemi tamaşaçı, pasiyent özündə görsün, gəlsin? Nə zaman yəni ağrı verəcək o? Yəni, ağrı varsa artıq bu siqnaldır və xüsusilə də keçməyən ağrı varsa. Bəzən olur ki, bizə müraciət edən pasiyentlər deyir, doktor, məsələn, deyirəm, nə vaxt tutubdur? Deyir, 3 gün əvvəl ya 1 həftə əvvəl. Heç əvvəllər bel ağrın olubmu? Deyir, biraz fikirləşir, bəli, bir il öncə tutaq ki, bir oldu, biraz istirahət elədim, dincəldim, keçdi. Sonra deyir, oldu, nəsə bir dartılma falan elədim, keçdi. Yəni, qısa müddətli. Amma son dönəmdə, bir həftə öncə oldu və artıq keçmədi. Bu, onu göstərir ki, bu problem onda indi başlamayıb. Zamanla var idi, sadəcə olaraq siniri ciddi sıxmırdı və sinirə təması yüngülüydü, belə deyək. Və yaxud da ki, təması yox idi, bir balaca toxunurdu, belə deyək. Amma artıq keçməyən ağrı varsa, bu ciddi bir siqnaldır. Yəni, bunun altında yatan səbəb var və artıq burada biz əlamətlərinə görə dəyərləndiririk. Yəni, ağrı varsa, mütləq xəstənin klinik öncə, yəni müayinələrə qədər ki, həkim müayinəsi mütləqdir. Mütləqdir, çünki onurğadır, yəni onurğamız bizim qamətimizi tənzimləyən bir orqandır. Bəli, tutaq ki, belimdə ağrı var. İlk sualımız bu olur, ayağınıza verirmi? Ayağı verirsə, artıq ciddi siqnaldır. Deməli, burada kökcüyün sıxılması ola bilər. Doktor, hansı hallarda ayağa verir? Yəni, uzun müddətli oturaq həyat tərzi keçirən adamlar birdən durub yeyərkən ayağında uyuşmalar ola bilər. Yəni, bu artıq bel ağrısının əlamətidir. Yəni, bəzən olur ki, belə deyək də, bel yırtıqdan öncəki bir hal da ola bilər. Biz bunu tam
belə deyim, müayinədə təxminən biz bilirik ki, artıq bunun altından 90% nə çıxacaq. Hı-hı. Amma yenə də diaqnozumuzu dəqiqləşdirmək üçün mütləq müayinələr lazımdır. Bəli. Yəni, burada bəzən olur, xəstə müxtəlif cür ifadə edir ki, hə, doktor, mən heç ağır iş görmürəm, heç bir ağırlıq qaldırmıram, işim oturaqdır, səhərdən axşamacan oturam. Bu yetərlidir. Artıq bu bir səbəb. Bəzən fikirləşirlər ki, ağır qaldırmadım, meşox qaldırmadım, nəsə bir şey etmədim, divan çəkmədim, bəs nədən oldu? Yəni, disklərimizin qidalanması, gəlin, bax, belə göstərək. Bu fəqərə arası disklərimizin özünün qan damarları yoxdur. Bunların qidalanması, bax, burada fəqərə çıxıntıları dediyimiz, fəqərələrin yan çıxıntıları. Yəni, çıxıntı dediyimiz bir nahiyəni görürük ki, elə burada da görürük və bunların kənarından bizim paravertebral dediyimiz onurğa, ətrafı, əzələlər var ki, yəni bu fəqərə çıxıntısı həmin toxumada bitir və bu da qidasını nə vaxt götürür? Ancaq hərəkətdə olanda, yəni biz hərəkət edəndə, əyləndə, qalxanda, yanlara doğru gedəndə diffuziya yolu ilə, əmmə yolu ilə həmin çıxıntılar öz toxumadan qidasını götürür. Bu, səhərdən axşamacan ən azından 3 saat, 4 saat oturaq vəziyyət oldu. Nə baş verdi? Həmin disklərin sıxılması. Disklər sıxıldı, birinci qidalanma pozuldu, ikinci isə artıq degenerasiya başladı. Qidalanma pozulursa, istənilən yerdə müalicəmizdən danışacaq, istənilən yeri bərpa etmək istəyiriksə, birinci oranın qidalanmasını yaxşılaşdırmalıyıq. Yəni, pozulma da dolayısı yolundan bundan başlayır. Öncə qidalanma pozulur. Daha sonra problem yaranır. Baxın, elə səbəbinə toxunmuşkən, doktor, Bəli. Səbəblərindən danışaq yaranma səbəbləri, əsasən hansılar? Yaranma səbəbləri çox müxtəlifdir. Bax, biri dedim, hipodinamiya, yəni hərəkət azlığı. İstər uşaqlarımızda onurğa problemləri, istər böyüklərimizdə onurğa problemlərinin birinci səbəbi hərəkətimizin azlığıdır, fiziki aktivliyin azalması. Bu da aydın məsələdir, sosial şəbəkələr inkişaf eləyibdir. Hər şey inkişaf, bu çox gözəldir. Əslində biz buna əleyhinə deyilik doğrudan da. Amma bir tərəfdən də onurğamız, oynaqlarımız üçün böyük bir zədədir. Bəli. Yəni, oturaq həyat tərzi istər yaşlılarda, istər uşaqlarda yetərincə zərbə vurur. Dediyim kimi, birinci növbədə də, yəni zədələnmənin səbəbi eyni zamanda oturaq insanlarda əzələ zəifliyidir. Bilirik ki, yüklənmə 50-50-yə paylanmalıdır. Bizi yalnız ayaqda saxlayan sümüklərimiz deyil. Burada sümüyün rol oynayan əzələlərimiz, birləşdirici bağlarımız, böyük vətərlərimiz var ki, bunların zəifliyi elə yetərlidir ki, oynaqda sümüklərdə problem yaransın. Çünki əzələlər, vətərlər elə quruluşdadır ki, onlar onurğanın, oynaqların 50% yükün öz üzərinə götürməlidir. Əgər oturaq olduq, əzələlər tonusdan düşdü, əksər insanlarda, inanın ki, xüsusilə də uşaqlarda, məktəb yaşlarda artıq əzələ tonusu yaxşı olan uşaq görmək olmur. O cümlədən də böyük. Yəni, buna görə də mütləq əzələ gücünü normal saxlamaq lazımdır. Yenə bayaq dediyim kimi, birdən-birə gedib trenajora girib idman etmək olmaz. Yəni, mənim əzələm zəifdir, mən bunu birdən-birə gücləndirmək istəyirəm. Bu mümkün deyil. Onurğama yük salacam. Çünki əzələnin gücü çatmır mən götürdüyüm ağırlığı götürsün. Buna görə də burada zamanla mütləq mütəxəssis tərəfindən, lazım gəlirsə həkim konsultasiyaları tərəfindən, yəni məsləhət alaraq etmək lazımdır. Bundan sonra travmaları deyə bilərik, yəni müxtəlif travmalardan, qəzalardan bilirik ki, sığortalı deyilik, qəfil yaranan səbəblər ola bilər, yaşa bağlı səbəblər ola bilər, yaşlı insanlarda artıq 50 yaş üzərində oynaqlarda, sümüklərdə degenerasiya gedir, yəni qidalanma pozulur, yaşlanmağa doğru gedir. Bundan başqa mübadilə pozunluğu, mübadilə pozunluğunun verdiyi səbəblərdən biri də artıq çəkidir. Yəni artıq çəki doğrudan da onurğamız üçün böyük yükdür. Yəni, təsəvvür edin ki, mən bəzən deyirəm, sual verəndə, deyirəm, təsəvvür edin ki, çiyninizdə 40 kiloluq bir meşoğu götürmüşsünüz, onu yerə qoysa siz nə qədər rahatlanarsınız? Yəni, o halı biz həmişə yəni, özümüzdə... Onurğa, yəni, o qədər bəli, bunun üçün də insanlar özü bunu edə bilməz, buna mütləq kömək lazımdır, endokrinoloq lazımdır, bəlkə hormonal pozunluqdur. Yəni, xəstəni müalicə edirsənsə, yalnız belim ağrıyır deyib belini müalicə etmək olmaz. Yəni, burada müalicə taktikaları biraz fərqli olmalıdır. Biz individual olaraq, yəni xəstəni müayinə edirik, mütləq onun yanaşı xəstəliklərini, yanaşı problemlərini, hormonal vəziyyətini nəzərə alaraq edirik. Burada hormonal vəziyyət demişkən yadıma düşdü, yəni belə deyək də,
Bu problemlerin bir səbəbi də sümük sıxlığının azalmasıdır. Bu xüsusən postklimakterik menopauza dövründə olan qadınlarımız daha çox bu ağrılara məruz qalırlar. Çünki bilirik ki, menopauza dövründə burada hormonal dəyişiklik gedir və sümüyün lazımi mineral balansı pozulur. Sümüyümüzdə bilirik ki, lazımı qədər kalsiyum, vitamin D, magnezyum, fosfor vs. olmasa, sümüyümüzün yetərincə bir sıxlığı olmaz. Yəni, sümük sıxlığı azdırsa, artıq nə baş verir? Deformasiya baş verir. Bəzən adi bir renginlən fəqərənin çökmə sınığını görə bilirik. Xəstə belə hiss etmir ki, onun düzü kəskin ağrıları var, amma heç ağılına da gəlməz ki, burada bir sınıq olar, yıxılmadı, dəymədi, bir şey etmədi, bunun üçün heç nə lazım deyil. Sümük o qədər kövrəkləşir ki, burada ilə osteoporoz nəticəsində çökmə sınıqlar ola bilir ki, bu da yetərincə bir deformasiyadır. Təbii ki. Yəni, səbəblərdən bəli, çox danışmaq olar. Müxtəlif infeksiyon xəstəliklərdir. Yəni, keçirdiyimiz, məsələn, pandemiya dövründə biz gördük nə qədər insanların, hələ də onun demək olar ki, fəsadları çəkirlər. Bəli. Bəli. Doktor, əgər vaxtında həkimə müraciət olunmasa, müayinəyə gedilməsə, hansı ağırlaşmalar ola bilər, hansı fəsadlar yarana bilər? Mütləq, belə deyək də, ağrı varsa, birinci insanları həkim aparan ağrıdır. Ağrı varsa, burada mütləq deməli altda yatan bir səbəb var. Mən hər zaman deyirəm, ağrı orqanizmin harayıdır. Yəni, bu varsa, bunun altda yatan bir səbəb var. Bunu ağrı kəsicilərlə susturmaq, nə vasitələrlə etmək, yəni düzgün deyil. Düzgün deyil. Bəzən isti prosedurlar, heç buna isti qoymaq lazım deyildi. İsti prosedur qoymaqla oradakı iltihabı, ödəmi artırdı, vəziyyət daha da pisləşdi. Buna görə də mütləq ağrı varsa həkimə müraciət etmək lazımdır vaxtında. Ağrını həkim dəqiqləşdirir. Bu osteoxondrozdan gələ bilər. Bu yalnız əzəl ağrısı ola bilər. Yoxluyuruq, heç şübhələnmirik. Burada disklərində bir dəyişiklik yoxdur. Aha, bu yox, klasik yırtıq ağrısına oxşuyur. Ağrıdı belindən, oturaq sinirinə, ayaq boyu yayıldı, keyləşdi, uyuşdu. Bu əlamətləridir. Boynumda bir ağrı var. Xəstə nədən şikayət eləyəcək? Bəzən heç boynum ağrıyır demir. Deyir doktor, qolumun bir hissəsi içərdən bəli, sanki sızıldayır, göynüyür. Yəni, bəlkə bəli, müşahidələrimizdə çox görmüşük, ətrafımızda hər kəs bir hissdir. Anamnes toplayırsan, ağrı müxtəlif cür özünü göstərə bilər, sinir sıxışmasının yerinə görə. Ələ doğru gələ bilər, düymələməkdə çətinlik çəkə bilir, uyuşur, keyir. Bəli, qollara da ağrı verir. Bəli, bəzən qadınlarımız xüsusilə şikayət edirlər. Doktor, bilirsiniz, kuxunada nə qədər mətbəximizdə əlimizdə yerə düşür. Gücümüz yoxdur, saxlayaq. Yəni, bu cür şikayətlər olur. Bundan sonra mütləq müayinə etdik. Məsəl üçün, beldə və yaxud da boyunda, yəni, ümumiyyətlə, onu da deyim, faiz itibarı ilə beldə daha çox rastlanır. Çünki bel 60-65% rast gəlinirsə, 30-35% boyun, yerdə qalan 2-3% döş fəqərəsinin üzərinə düşür. Çünki bu bel bədən çəkimizin daha böyük hissəsini götürür. Yəni, bir şeydə deyim ki, bəlkə də bir çoxları bunun o qədər də fərqinə varmaz. Oturanda, əgər 60 kilo yoxsa, oturanda belimizin çəkisi 120 kilo olur. Bəzən düşünürük ki, oturduq, ona görə yetərli olar dincəlməyimiz üçün uzun müddətdə oturmaq olmaz. Çünki bütün çəki həmin bel fəqərəsinin bəli, üzərinə düşür. Xüsusilə də burada əsas düşən hissə 4-cü, 5-ci bel fəqərəsi və 5-ci, 1-ci olma fəqərəsidir ki, biz demək olar ki, əksər müayinədə həmin fəqərələrin zədələnməsini görürük. Və burada varsa, artıq müalicə olunmalıdır. Müalicə olunmasa nə baş verər? Sinir sıxışması var, tutaq ki, beldədir, ayağa doğru verir. Bir müddətdən sonra həmin ayaq digər sağlam ayaqdan arıq olacaq. Bəzən biz özümüz müşahidə edirik. Xəstə özü deyir ki, doktor, mənim bu ayağım bu birisindən arıqdır. Yeri, nazilir getdiyi. Nazilir, bəli, qidalanma pozulur. Sonra pəncəm deyir düşür. Yəni, yeriyəndə mən pəncəmi idarə edə bilmirəm. Sanki məni yıxmaq istəyir. Müayinədə görürsən ki, ya pəncədə parez ola bilər, yəni ayağın parezi, yəni sinirin keçiriciliyinin pozulması, sıxışması nəticəsində artıq burada bir parez veribdir. Və ən böyük fəsad kiçik çanaq orqanlarının pozulmasıdır. Xəstə əgər deyirsə, doktor sidiyə getməm ləngiyibdir, bu artıq ciddi siqnaldır. Yəni, belə deyək, daha çox əməliyyata göstəriş olan problemlərdən biridir. Yəni, zamanında müalicə olunarsa,
Elbette bu ağırlaşmaların karşısı alına bilər. Tabii ki ve doktor çok güzel qeyd etdiniz ki ev şəraitinde bəzən olur. Yani pasiyentler düşünürler, indi sosial şəbəkələrdən baxırlar, araştırırlar ki internette ne var, bu xeyirdir, bu ziyandır. Özleri evde ev üsullarından istifadə edirlər veya bel ağırlar zamanı aptiklerden iğneler alırlar. İndi mən adını qeyd etməyəcəm ki o iğneni sanki yani iğneni vurdurandan sonra ağırları kəsir. Tabii ki bir neçə aylıq. Yine 3 aydan sonra, 6 aydan sonra həmin iğnelerden yine istifadə edirlər. Bəli. Bu ne dərəcədə doğrudur? Yəni... Ümumiyyətlə, ağrı kəsicilər xəstəliyi ağırlaşdıran lab yan təsirlərin kənara qoysaq, mədədi, qaraciyərdə, 12 barmaq bağırsaqdır. Yəni bunları kənara qoysaq, ağrı kəsicilər xəstəliyi ağırlaşdıran bir amildir. Yəni nə baş verir? Biz elə bilirik ki, əslində bizə ağrını kəsir, amma sən demə ağrı kəsicidən nə vaxt istifadə etmək olar? Xəstə gecə yuxusu yoxdur, ağrı imkan vermir yatmağa. Əgər ümumiyyətlə müalicədə mütləq xəstənin sinir sistemi nəzərə alınmalıdır. Əgər gecə yatmayan xəstəni neynəsən də sağalmayacaq. Çünki artıq o qədər oyanıqlıq, emosionallıq yaranır ki, müalicəyə cavab vermir. Hə, o halda qısa müddətlə və ya da xəstə prosedura gəlib getməlidir. İmkan vermir, ayağı yeriyə bilmir, ağrı imkan vermir. O halda qısa müddətli ağrı kəsicilərdən istifadə etmək olar. Amma mən ağrı kəsicini atım toyumu yola verim, ağrı kəsicini atım bu işlərimi yola verim. Bunlar vəziyyəti daha da pisləşdirir. Lab o istər onurğada, istər oynaqlarda, mənim bayaq ağrım var idi, nə baş verirdi? Özümün müdafiə sistemim var idi. Ağrı orqanizmin müdafiə sistemidir. Mən istər sinirimi, istər oynaqlarımı qoruyuram. Bugün ağrım yoxdur, mən nə edəcəm? Ev işlərimi rahat görəcəm, məclislərə gedəcəm. Çünki sinir bloklanıb, proses yerindədir. Və bayaq tutaq ki, bu birinci dərəcə idi. Ağrı kəsicilərlə mən bunu ağırlaşdıraraq sonuncu mərhələyə qədər gətirə bilirəm. Buna görə də bəzən də çox vaxt olur, bir ağrı kəsici içdi, ağrısı keçdi, amma bir müddətdən sonra içdi, ağrı keçmir və ağrı kəsicinin təsir etmə müddəti azalır. Yəni, yenə deyirəm, ağrı kəsicilər insan da, orqanizmdir. Yox, sən döz ağrı kəsici içməyəcəksən, bunu da deyə bilməli. Təbii ki, müvəqqəti olaraq o ağrını götürmək üçün, aradan götürmək üçün içmək olar. Amma müalicəmizin effektliyini əldə edənə qədər ki, bu imkan versin, mən o həmin nöqtəyə çatım. Yəni, buna qədər istifadə etmək olar. Amma daim ağrı kəsicilərdən istifadə etmək olmaz. Düzgünü, həkimə vaxtında müraciətdir. Hansı ki, həkim qeyd etdi gecələr ağrı sizi yatmağa qoymayacaq qədər yəni, bu xəstəliyi kəskinləşdirmir. Yəni, vaxtında həkimə müraciət edin. Biz danışırıq disk yırtıqlarından, hansı ki, onurğamızdan bizim qamətimizi tənzimləyən əsas orqandır. Yəni, onunla təbii ki, o zarafat etmək olmaz, doktor. Zəngimiz var. Alo. Alo. Salam, buyurun, hoş gördük. Hoş bulduk. Doktor, ben doktorum da malumat bilmek istiyorum. Buyurun. Ben de bu tezellikten bela ağırlar. Aha, buyurun, eşidirik. Onurğa sümünü aşağı, şenge sesi var, sağ taraf. Onurğa, belinizin sağ tarafında ağrınız var. Bəli, bəli. Aha, o ağrı ayağa verir mi? Bağladı. Yani özür dilerim, bayra gidende de çok ağrı verir. Aha, ağrı verir. Bəs ləngimə var mı? CD-yə gedəndə ləngiməniz olur? Bəli. Aha, əgər ayaqda uyuşma keymə varsa, CD-yə gedəndə bir ləngimə varsa, mütləq araşdırılmalıdır. Bu, belinlə bağlıdırmı? Yoxsa hər hansı altda yatan prostat vəzinin bir problemi ola bilər. Bununla bağlıdırmı? Bunun üçün mütləq həkimə müraciət edin. Xüsusilə də ayağa doğru gedən bir ağrı varsa, əgər uyuşma keymə varsa, sizi, belə deyək də, narahat edən bir ağrıdırsa, mütləq müraciət etmək lazımdır. Və həkim araşdırılmalıdır. Bu fəqər arası disk yırtığından ola bilər və yaxud da beldə sürüşmə ola bilər. Xüsusilə də, bəli, o fəqərənin sürüşməsi özü yalancı fəqər arası disk yırtığı kimi özünü göstərir və sinir sıxışması verə bilir. Altda yatan səbəb araşdırılmalıdır, amma yaxşı olar ki, öz başınıza müayinələrə getməyəsiniz. Bəzən yanlış olaraq, yəni, daha yanlış müayinələrdən keçib gəlirlər. Bəzən də olur ki, bir sadə rentgen yetərli olduğu halda xəstə dəfələrlə maqnit rezonans müayinəsinə girmiş olur. Yəni, mütləq müraciət edin, yəni,
ağrının səbəbi araşdırılıb, belə deyək də, yəni tapılıb müalicə olunsun. Və düzgün qeyd etdiniz, bəzən olur ki, yanlış müayinələrlə gəlirlər deyirsiniz. Yəni bunun da günah həkimdədir, təbii ki, həkimlərimizdə. Niyə yanlış müayinə etsinlər ki? Niyə yanlış diaqnoz qoysun ki? Yəni vaxtında əgər həkim yəni nəyəsə görə, hansısa bir səbəbə görə xəstəni yanında saxlamaq istəyir, təbii ki, yanlış müayinə, yanlış müalicə, yanlış diaqnoz da gətirir xəstənin həyatını, belə deyim də, alt üst edəcək. Mən bunu doğru dildə də olsa deyəcəm. Odur ki, həmişə deyirəm, vaxtında və düzgün həkim seçməyin, araşdırmaqdan qorxmayın. Yəni, getməzdən öncə həkimi də araşdırın, xəstəxananı da araşdırın ki, sonda yəni, nəticəniz pisləşməsin, yəni fəsada gətirib çıxarmasın. Hansı ki, pasiyent niyə həkimə gəlir? Niyə həkimə gəlirik ki, şikayətlərimizi deyirik, ağırlarımız azalsın, problemlərimiz aradan qalxsın. Çünki həm vaxtımız, həm canımız, həm pulumuz gedir. Və həkim də bunu dəyərləndirmir, nələrəsə görə pasiyenti əlində saxlayır, düzgün diaqnoz qoymur, sonra pis nəticə ilə təbii ki də nəticələnir. Və bizim də missiyamız sizi buradan maarifləndirməkdir, əziz tamaşaçılar və mütəxəssisləri sizi təqdim etməkdir ki, onlardan biri də məhz Nuriyə xanımdır. Yəni müraciət edə bilərsiniz. Buyurun. Yəni bunu demək istəyirəm ki, hər zaman MRT-də, MRT-də, kompüter tomoqramada göndərdiyimiz müayinələr bizi o istiqamətə çəkməməlidir. Mən həmişə deyirəm, həkimin ən güclü diaqnostikası əlləridir, onun müayinəsidir. Burada mütləq mən özüm məsəl üçün həkim olaraq heç vaxt MRT müayinəsi ilə, KT müayinəsi ilə kifayətlənmirəm. Mütləq xəstənin özü müayinə olunmalıdır ki, doğrudan xəstənin ağrısı, həmin MRT-də olan görüntü ilə üst-üstə düşürmü? Bəzən olur ki, xəstə belim ağrıyır kimi ifadə edir. Laf heç bir həkimin günahına girməyək, həkimə getmədən belə özü bir bel MRT-si çəkir və xəstədən soruşursan, tutaq ki, kimsə də deyib, bu hissəmdə ağrı var, omaya verir. O da gedir, amma beldə də laf olsun bir 4 milli, 5 milli bir fəqərə arası disk yırtığı çıxsın. Amma o disk yırtığı siniri sıxırmı? Bir klinik əhəmiyyət verirmi? Və xəstəni uzandırırsan, müayinə edirsən, artıq son stadiyada olan but çanaq oynağının artrozu, ağrı eyni lokalizasiyadır. Yəni, burada olan ağrı elə but çanağın ağrısıydı. Belindəki 5 milli yırtığın heç önəmi yox idi. Amma xəstə 5 milli yırtıq gördü, orada dəfələrlə dərman müalicəsi alır, dəfələrlə fizioterapiya alır. Sadəcə olaraq yanlış istiqamətə. Yanlış yolda, bəli, istiqamətli müalicə. Artıq, bəli, yeriş, axsama filan, aha, artıq bilinir ki, burada doğrudan da but çanağındadır. Yəni, biz bundan çox rastlaşırıq. İnanın ki, yəni son vaxtlarda daha çox belində ağrı var, bel müalicəsi olub, amma yanaşı başqa yerində, yanaşı orqanında çıxan problemi biz müşahidə edirik. Ona görə də mütləq əlimizdəki sənəd bizi aldatmamalıdır. O sadəcə olaraq bizə köməkçi vasitədir. Yəni, bizim diaqnozumuzu dəqiqləşdirmək üçün bir köməkçi vasitədir. Yəni, ilkin olaraq xəstə müayinə olundu. Hardan şübhələndinsə, burada hansı müayinədən keçəcək? Yanaşı bir xəstəliyi varmış, ya xəstə uzun müddətdir, tutaq ki, belim ağrıyır deyir, ya xəstə uzun müddətli şəkər xəstəsidir. Mədə bağırsağının işini soruşmalıyıq, çünki biz hər zaman deyirik, yəni bağırsağımız bizim ikinci beynimizdir. Təbii ki. Yəni, nə olsun belim ağrıyır, nə olsun boynum ağrıyır, bəzən pasiyent də təəccüblənir, niyə mədə bağırsağımı soruşursunuz? Xeyr, bu kompleks yanaşmadır. Yəni, burada müalicə üsulları bir kompleks yanaşma olaraq, belə deyək, bu, çünki verdiyimiz ümumiyyətlə müalicələrin əksər sorulma yeri bağırsaqdır. Bəzən xəstə illərlə doktor, mən kalsium da içirəm, vitamin D də içirəm, amma defisitdir. Nəinki defisit osteoporozdur, sümük sıxlığında azalma var. Deməli, içdiyi lazımı qədər sorulmamış və yerinə çatmamışdır. Yəni, buna görə də mütləq yanaşı problemlərini, qalxanvari vəzini, yəni hormonal bir dəyişiklik varmı? Yəni, hər bir tərəfi araşdırıb sonra müalicəyə götürmək lazımdır. Özünüzü cavablandırdınız, doktor, mən deyəcəkdim, belə ağrılar daxili orqanlardan qaynaqlanırmı? Bəli. Halbuki sadalar. Çox gözəl sualdır. Həm bel o daxili orqanlardan qaynaqlana bilər, həm də daxili orqanlara ağrı verə bilər. Bəzən xəstə mədəm ağrıyır deyib, terapevtə gedir, gastroenteroloqa gedir. Və yaxud da ki, ginekoloqa gedir, bir kiçik çanaq nahiyəsində ağrı var. Və yaxud da ki, ürəyim təngi, darxıram, təngi nəfəs oluram, nəfəs darlığım var, kardioloqa gedir. Amma bir çox vaxtında bunun altından bir şey çıxmadığı halları biz görmüşük. Və doğrudan da düzgün istiqamət verən həkimlərimiz, siz mütləq onurğa mütəxəssisinə müraciət edin. Çünki bayaq da göstərdim, onurğadan çıxan sinirlər
daxili orqanları qidalandırır. Burada olan bir sıxılma daxili orqanların funksiyasını pozur. Buna görə də həmin problemin yerləşmə yerinə görə, tutaq ki, boyun şöbəsidir, döş şöbəsidir, bel şöbəsidir, yerləşmə yerinə görə daxili orqanların patologiyalarını biz görə bilirik. Təbii ki, bütün orqanlar bir-biri ilə əlaqəlidir. O halda da yəni yaranmasına mən həmişə səbəb belə təsəvvür eləyirəm Lori şəkildə ki, onurğamız, orqanlarımız, onurğamız sanki bir asılqandır. Bəli. Orqanlarım isə həmin asılqanlardan askı kimi istifadə eləyib sallanır. Nə gözəl, nə gözəl bir misal çəkdiniz. Doktor, danışacağıq hələ bu haqda, amma qısa fasiləyə ayrılaq. Təbii ki, reklamlardan sonra yenə də studiyamızda olacaq. Bəli, həkim canlıya baxırsınız, canlı olaraq bizi izləyirsiniz, zəng edib qoşula bilərsiniz, nömrələrimiz sizin ixtiyarınızdadır və qaynar xəttimizin nömrəsini qeyd edim. Əgər bizimlə əməkdaşlıq etmək istəyirsinizsə, 050-201-93-93 nömrələri sizin ixtiyarınızdadır, zəng edib bütün məlumatları əldə edə bilərsiniz. Bugün biz danışırıq, fəqərə arası disk yırtıqlarından studiyamızın qonağı Nuriyə Əlibəylidir və suallarınız varsa zəng edib ünvanlaya bilərsiniz. Doktor, danışdıq ümumi, məlumat verdiyi çox maraqlı, ümid edirəm ki, tamaşaçılara da faydalı olacaq bir efir olacaq bugün təbii ki. Danışaq ümumən müayinəsindən, müasir müalicə metodlarından. Bəli. Belə deyək, yəni danışdıq xəstəlikdən, əgər bir xəstəlik varsa, mütləq bunu müayinə üsulları ilə diaqnozumuzu dəqiqləşdirməliyik. Burada müayinə üsulları bel ağrısı ilə gələn bir xəstə həm rentgen, həm kompüter tomoqramma, həm də maqnet rezonans müayinəsi ilə dəqiqləşdirə bilər. Yəni burada sadəcə həkim seçməlidir. Burada mən bir fəqərə arası disk yırtığımı axtarıram. Yalnız osteoxondroz ola bilərmi, ancaq osteoporoz ola bilərmi? Yəni, bu cür müayinə üsulları ilə biz burada onurğanı müayinə edə bilərik, həmin ağrı nahiyəsini və yanaşı olaraq yaşlı insandırsa və yaxud da yaşlı insan deyil, yanaşı bir problemi var, erkən menopauza giribdir, belə bir insandırsa sümük sıxlığını, yəni ağrı, çünki eyni zamanda osteoporoz nəticəsində də ola bilər. Densitometriya deyilən müalicə üsulu var ki, bu sümüklərin sıxlığını ölçən bir müayinədir, cihazdır. Daha sonra eyni zamanda lazım olursa laborator müayinələrdən, çünki dediyimiz kimi qığırdaqlarımız, sümüklərimizin normal strukturu olmaq üçün lazımı qədər minerallarımız orqanizmimizdə olmalıdır. Yəni, mineral defisiti varmı, hər hansı bir laborator müayinələr, altta yatan bir reumatoloji problemi varmı? Yəni, buna görə mütləq laborator müayinələr və xüsusilə də bir fizioterapev kimi mən müalicəmdə mütləq iltihab dəyərlərinə, yəni qanın, orqanizmin iltihab dəyərlərinə mütləq baxıram. Və yeri gələrsə, lazım olarsa, tutaq ki, digər müayinə metodlarından pariz varsa, elektromiografiya sinir keçiriciliyini ölçən bir cihazdır və s. kimi müayinələrdən istifadə edə bilərik. Amma ümumiyyətlə, belə deyək, fəqərə arası disk yırtığı üçün vacib olan müayinə maqnet rezonans müayinəsidir və eyni zamanda kompüter tomoqramma da yəni bizə informasiya verir və bu detalları göstərə bilir. Müayinə etdik, diaqnozumuzu qoyduq. Yəni, burada dəqiqləşdirdikdən sonra mütləq müalicə taktikası seçilməlidir. Yəni, müalicə taktikası hər xəstəyə görə individual seçilir. Mən bəzən pasientlərə də izah eləyirəm, yəni məlumat verirəm ki, eyni diaqnozla iki insan gəlsə, onların müalicə taktikası fərqli olacaq. Təbii çünki belə, orqanizm eyni deyil, individuallıq var, insan orqanizmi mükəmməl yaradılıb, hər kəsin özünə görə bir individuallığı var və həmin fərdiliyi götürərək müalicə taktikası seçilir. Müalicə taktikasında mütləq xəstənin yanaşı xəstəlikləri, yaşı, hətta cinsi və s. kimi nəzərə alınmalıdır. Düzdür, burada əsas məqsəd ağrını aradan qaldırmaqdır, xəstəni rahatlamaqdır, belə deyək. Amma digər tərəfdən daha vacib olanı sağalmaqdır. Biz etdiyimiz müalicə üsullarından, inteqrativ tibbi müalicə üsullarından geniş istifadə edirik. İnteqrativ tib nədir ümumiyyətlə? Doktor, bəli. Nədir sualına? Bir sonra cavab verərsiz zəhmət olmasa, çünki tamaşaçı zəngi buyurun, var. Alo. Buyurun, dinləyək. Alo. Alo. Salam, buyurun, xoş gördük, eşidirik sizə. Efirdə gördüyə, ona sual vermək istəyirəm. Bəli, canlı buyurun. Efirdəsiz, həkim sizi eşidir canlı buyurun, olaraq. Buyurun, buyurun, eşidirik. Yox, mənim anamda xəstəlik vardır.
Ellerde yaramışık elinde. Derler saygıda sürücü, siniri sıkır. Anamın da 85 yaşı var. Yani değil, mesela bu çok ağırlar, çatçın ağırlar olur. Öyle bu ağırlı çatçılarla zorundan böyle daha saklıydı. Bak, açma değilim, ben bunu değinemiyorlar. Ameliyata da hepsinin boynuna götürülür. Neçen yaşı var? 85. Değilim, bak, kanser edeceğim. Öyle öğrene kadar bu ağırlar teknaldi. Dediler, ilandırlarım, ben daha sağlık. İşte, ben de maçı bir yaşta aldım, ağırlı çatçılarla, çeyizliklerle. Teşekkür ederim doktor. Teşekkür ederim. Allah kömək olsun. Elbette yaşlı bir anadır. Bu yaşda hem ameliyata risk faktorları var. Yaşı yani ki vəziyyəti, sağlığı ona yol verir mi? Daha çətin olar. Ona görə burada yalnız belə deyək də yanaşma biraz fərqli olacaq. Mütləq yalnız sürüşmədir, siniri sıxırsa. Düzdür, burada sürüşmə nəticəsində sinirin sıxışması daha qəlizdir. Orada əməliyyata göstərişlər var, belə deyək. Yəni, neçə sürüşmənin dərəcələri var, neçənci dərəcədə artıq əməliyyat olmalıdır. Amma burada hər bir halda əməliyyatdan söhbət getmir, ancaq vəziyyətdən çıxartmaq lazımdır. Vəziyyətdən çıxartmaq üçün indi yəqin ki, yetərincə müalicələr belə başa düşdüm edibdir, amma ağrılar kəsmir. Mütləq kömək etmək lazımdır. Əgər burada bildiyimiz ağrı kəsicilərdir, blokadalardır, bunlara cavab vermirsə, bu zaman mütləq xəstənin, belə deyək, biz istifadə etdiyimiz bioloji preparatlar var ki, onlar birbaşa onurğanın həmin problemli nahiyyəsinə yeridilir. Əksər vaxt, əgər xanım gəlib getmə, belə də ayaqda yerimə, bu məhdudiyyətliyi yoxdursa, bu zaman daha yaxşı olar ki, bu yorucu deyil, həftədə heç olmasa iki dəfə bu yerli olaraq inyeksiyalar icra olunsun. Burada əsas məqsəd yerli qidalanmanı yaxşılaşdırmaq, yanaşı olaraq ağrı olan yerdə mütləq ödem yaranır. Ödemi götürmək, yəni onun fonunda sinir sıxışması azalsın. Yəni, hər bir halda kömək etmək lazımdır. Yalnız bu belə yaşayacaq deyən bir şey yoxdur, yəni maksimum əlimizdə olan imkanlardan lazım gəlirsə fizioterapevtik prosedurlardan, yenə deyirəm, xanımın tam durumun bilmirəm, yeriyirmi, ayaqdadımı. Yəni, ona uyğun olaraq müalicə taktikası seçmək olar. İstəyərsə, əlaqə saxlayar, bir dəyərləndirərik, lap telefon vasitəsilə bir MRT görüntüsünə ən azı ilkin olaraq baxıb rəy söyləmək olar. Ki, yəni, burada nə qədər buna kömək etmək olar. Təbii ki, təşəkkür edirəm, doktor. Yəni, tamaşaçıya aydın oldu. Bəli. Doktor, danışırıq, yenə davam edək, hansı ki İnteqrativ tibbi müalicə üsulları. Ümumiyyətlə, inteqrativ tibbi müalicə üsulu nədir? Buna tamamlayıcı, bütünləyici bir tibb də deyirlər. Yəni, bu müalicə üsulunda əsas məqsəd xəstənin sağalmağıdır. Ağrını kəsmək deyil, ağrıdan yetərincə danışdıq, ağrı kəsicilərdən danışdıq və burada ağrını kəsmək deyil, var olan problemi götürərək sağlığa qovuşmaqdır. Yəni, onun ağrını nə əmələ gətirdi? Bu vəziyyəti, ayağın qurumasıdır, ayaq ağrılarıdır, keyləşmədir, bunu nə əmələ gətirdi? Həmin problemi aradan götürməkdir. Burada da belə deyək, müalicə taktikası etaplı olaraq xəstəyə görə seçilir. Drenaj detoksikasiya, yəni orqanizm bəzən olur yaşlı xəstələrdə illərlə dərman qəbul edirlər, illərlə ağrı kəsicilər və yaxud da ki, digər yanaşı xəstəliklərinə görə belə deyək də, bədən sanki toksinlərlə dolmuş olur. Birinci növbədə həmin orqanizmi təmizləmək, detoksikasiya etmək, bu da xüsusi preparatlar vasitəsilə infuziya şəklində həyata keçirilir və daha yaxşı, effektli olanı yerli inyeksiyalardır ki, hansı ki biz bunu bayaq da dedim, onurğamızın hansı ki qidasın götürdüyü paravertebral əzələlərə fəqərə çıxıntısının bitdiyi toxumaya icra olunur, hansı ki oradan da disk öz qidasını götürür. Yəni bu inyeksiyalar seçici olaraq xəstəyə uyğun, xəstəliyə uyğun seçilir və məqsəd orada yenə deyirəm, həmin dağılmanın, degenerasiyanın qarşısını almaq, bərpa etmək, regenerasiyanı artırmaq, yəni belə deyək də, xəstəliyə bir növ orqanizmin öz potensialından, öz resurslarından istifadə etməklə nail oluruq. Yəni bu, bu xəstəliyin sağalmasına. Bəli, təbii. Buna görə də mütləq orqanizmin həmin regenerasiya qabiliyyətini tərpətmək və yanaşı olaraq verdiyimiz dəstək orqanizmi tez bir zamanda toparlamağa kömək edir. Xəstənin ağrısı azaldı və bundan sonra ağrısı keçdi. Bundan sonra bizim üzərimizə düşən iş
onu axıracan aparıb həmin sağalmanı, bərpanı sona qədər çatdırmaqdır. Yəni burada da ekranlarımızda mən monitorda gördüm, əvvəl sonra görüntülər var idi. Yəni burada tutaq ki, əlimizdə olan nəticələr var ki, doğrudan da burada da yəni boyun nahiyəsində olan bir protruziya və yaxud da fəqərəyə arası disk yırtığı. Yəni müəyyən bir müddətdən sonra əlbəttə buna zaman lazımdır. Bəzən düşünürlər, doktor, bu bir aya deyirəm, xeyr, ümumiyyətlə ən tez müayinə, növbəti müayinə 6 aydan tez olmamalıdır. Çünki orqanizmə əgər sağalmaqdan söhbət gedirsə, mütləq zaman vermək lazımdır. Növbəti slaytlarda göstərərdim, daha qabarıq görsənən bir hallarda. Yəni, biz görə bilərik ki, doğrudan da degenerasiya olan nahiyədə, yəni daha sonra biz necə bərpa ala bilmişik. İndi növbəti slaytı versinlər. Bir növbətini də göstərin, zəhmət olmasa. Çox burada hə. Doktor, indi yəqin ki, hazırlanana kimi mən birdən də sualım olsun, var. Olsun, yəqin indi növbəti, yox, bir slaydı var, orada daha qabarıq izah etmək istəyirdim ki, yəni orada nə cür xəstənin doğrudan da ağrısı, sinir sıxışması, yəni bunlar da hamısı əvvəl sonrakı nəticələrdir. Yəni kanalın, belə deyək də, sinirin sıxışmasını, ölçünün azalmasını biz bunu zamandan görə bilirik. Doktor, bəzən ev şəraitində bel ağrıyan xanımlarımız korsetlərdən istifadə edirlər. Yəni, bunun xeyri var mı? Belə deyək də, korsetlərdən uzun müddətli istifadə etmək olmaz. Çünki korsetlərdən istifadə etdikdə, yəni bir növ xəstə korsetdən asılı vəziyyətə düşür. Yəni, bunu biraz, belə deyək, həkim nəzərati altında etmək lazımdır. Bəzən biz özümüzdə kəskin dövrdə gələn bir halda mütləq bel korsetlərini tövsiyə edirik, sadəcə olaraq qısa müddətli. Və bəzən bizə gələn pasientlər nə deyir? Mən müayinə etdikdə görürəm, belində bir korset var. Deyir, doktor, mən elə 2 ildir bu korsetdə gəzirəm. Deyirəm, bəs niyə açmırsan? Deyir, aça bilmirəm, bunsuz mən işimi görə bilmirəm. Bir dəstək dayaq görür və nə baş verir? Uzun müddətli korsetdən istifadə bel əzələlərini atrofiya eləyir. Atrofiya dediyimiz, yəni əzələ kütləsi azalır. Və artıq burada biz mütləq xəstəni tədricən, birdən-birə də 2 ildir korset geyinən bir insana sən korseti aç gəz deyə bilmərik. Çünki artıq burada belinə yük düşəcək, zədələnmə olacaq. Daha da keskinləşəcək. Buna görə də mütləq burada tədricən bel əzələlərini gücləndirərək həmin korsetdən çıxırıq. Burada da əlbəttə fiziyoterapiyanın, rehabilitasiyanın olduqca böyük. Doktor, çox maraqlı danışırsınız. Artıq yəni bildi ki, korset nə qədər önəmlidir və ya zərəri hansı hallarda ola lazım bilər? Lazım olduğu halda istifadə etmək olar. Amma uzun müddət istifadəsi məsləhət deyil. Çünki gələcəkdə bir çox fəsadlara yol aça bilir. Yəni, yenə deyirəm də, xəstə sanki ondan asılı bir vəziyyətə düşür. Bunun üçün də zaman lazım olur ki, xəstəni həmin korsetdən çıxardaq. Təbii ki, bilirəm ki, xanımlarımız vərdiş almalar, bəzən korset istifadə edənlər. Daha güvənli olur sanki, ona görə istifadə edirlər. Təbii ki, müvəqqəti istifadə edirsiniz, amma həkimə müraciət edirsiniz, diaqnozu düzgün təyin edəcək həkim. Doktor, danışaq, disk yırtıqlarında təbii ki, əməliyyatdan hansı hallarda artıq əməliyyat olunmalıdır? Belə deyək də, bunun bir son müalicə yolu da əməliyyatda bilirik. Doğrudan da çox təcrübəli cərrahlarımız var ki, yəni bunun əməliyyatını uğurla həyata keçirdirlər və vacib olduğu halda, qaçılmaz olduğu halda əməliyyat da göstərişdir. Sadəcə olaraq burada bir şeyi qeyd etmək istəyirəm ki, fəqərarası disk yırtığı 95% hallarda əməliyyatsız müalicə olunan bir xəstəlikdir. 95% hallarda böyük bir rəqəmdir. Böyük nəticə, bu böyük bir rəqəmdir. Və danışacaq doktor, amma tamaşaçı zəngindən sonra təbii ki. Alo? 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 Xoş gördük, eşidirik sizi, buyurun. Mənim həkimə sualım var. Həkim sizə eşidir. Buyurun. Mən MS-yə getdim, madəm ki, belində yırtıq var. Amma mən əsas ağrıyan qulçalarımdır. Getdim MS-nin cavabında həkimə verdim. Həkim məni fizioterapiya, bir də masaja yazdı. Bu nə kimi düzdür görəsən. O da mənə çox pis nəticə verdi. Yəni, ayağınızdakı ağrının səbəbi doğrudan da beldən qaynaqlanırmı? Buna baxmaq lazımdır. Yəni, bəzən biz baxırıq, beldə bir fəqərarası disk yırtığı var, amma heç bir sinir kökcüyün sıxmır və ayağa gələn bir ağrı verə bilməz.
Sadəcə olaraq beldə ağrı yarada bilər, oturub durmada bir çətinlik yarada bilər. Amma doğrudan da ayağınıza gələn belə deyək, ağrıların səbəbi beldən qaynaqlanırsa, bu zaman indi həkimin də yanaşma taktikası ola bilər, düzgündür, fizioterapiya oradan nəticə verə bilər. Amma fizioterapiyadan fayda görməmişsizsə, demək burada ya fizioterapevtik prosedurlar düzgün seçilməyibdir, bəlkə heç burada masaj deyil, rehabilitasiya olunmalıdır. Rehabilitasiya müalicəvi idmandır, yəni xüsusilə də ayaq ağrılarında, əzələ zəifliyində olduqca fayda verir. Yəni burada belə deyil, ümumiyyətlə fizioterapiyada prosedur belədir. Əgər xəstə 5-7 seans həmin xəstəliyindən, ağrısından bir yaxşılaşma hiss eləmirsə, mütləq taktikanı dəyişmək lazımdır. Yəni, elə bu təyin olunub deyə 10 gün, 15 gün eyni şeyi təkrarlamaq düzgün deyil. İstər fizioterapevtik müalicədə, istər müalicə taktikamızda. Yəni, burada müalicə taktikasını dəyişmək lazımdır. Yəni, bunu biz demirik, bu protokol üzrə də var. Yəni, bir proseduru, tutaq ki, deyir, homosinyatriya dediyimiz, yəni, biotənzimləyici preparatların bioloji aktiv nöqtələrə yeridilməsi 10 seans, 15-20 seansdır. Amma pasiyent 10 seansdan fayda görməyibsə, mənim bunu 20 seansa çatdırmağım o qədər də düzgün deyil. Deməli, burada müalicə taktikasını dəyişmək lazımdır. Təşəkkür edirəm. Doktor, növbəti zəngimiz var. Buyurun. Alo. Alo. Salam, eşidirik, buyurun. Salam. Mən həkimə sualım var, ona buyurun. Görə malı. Buyurun, həkim eşidir. Mən MRT-dən bütün aparatlardan keçdim. Dedi ki, sizin belinizdə yırtıq var. 6-10-da 5 milli. Aha. Getdim həkimə, həkim məni fizioterapiyaya yazdı. Bəli. Masaja yazdı. 20 gün masaja getdim. Daha da ağrı üstələdi. Təşəkkür edirik, doktor, buyurun. Yenə də həmin sualda demək olar ki, 6.5 burada yenə fəqər arası disk yırtığının ölçüsünün önəmi yoxdur. Onun yerləşmə yerindən asılıdır. Olsun ki, sadəcə olaraq yalnız fizioterapiya yetərli deyil. Burada yanaşı olaraq digər müalicə üsullarından istifadə etmək lazımdır ki, ən azından tez təsir etdiyimiz əlbəttə yırtığın ölçüsünün azalması mümkün deyil. Bəli. Yırtığın təbii ətrafında ki, gələn bəli. Ödemin azalmasıdır. Təbii ki, düzgün diaqnozu üçün də düzgün həkimə getmək lazımdır. Təşəkkür edirəm. Doktor, suallarım çox qaldı. Sizə təbii ki, növbət efirlərinizdə gözləyirəm. İnşallah. Belə əziz tamaşaçılar, bugünlük bizdən bu qədər. Sağ olun, salamat qalın, sağlamlığınızda müğayət olun.